Oktyabrın 6-sına keçən gecə Bakıda gecə klubunda BP Azərbaycan şirkətinin əməkdaşı bıçaqlanıb. Bu barədə OXAZ-a hüquq mühafizə orqanlarında məlumat verilib. Belə ki, Yusif Məmmədəliyev küçəsində yerləşən Franks gecə klubunda dava düşüb. Münaqişə zamanı 1979-cu il təvəllüdlü Britaniya vətəndaşı Paul Trevor Heywood sol qabırğasının altından bıçaqlanıb. Xoşbəxtlikdən zərbə nəticəsində həyati təhlükə yaranmayıb və zərər çəkənə lazımi tibbi yardım göstərilib. İstintaq zamanı Səbail rayon polis şöbəsinin əməkdaşları şübhəli şəxsləri saxlayıb. 1996-cı il təvəllüdlü Tərlan Mehdiyev, 1991-ci il təvəllüdlü Rafael Haşimov, 1997-ci il təvəllüdlü Aslan Abdullayev və 1990-cı il təvəllüdlü Tofiq Səlimov. Hazırda kişilər arasında münaqişənin səbəbi aydınlaşdırılır. Qeyd edək ki, zərər çəkən BP Azərbaycan şirkətində layihələndirmə üzrə aparıcı mütəxəssis kimi çalışır.